Həyatınız xeyir olsun. İncə yaş verilişində xoş gördük. Mən atamla kompüter oyunu xoşlayıram. Özüm şəkil çəkməyi çox sevirəm. Multimedia da baxmayı çox sevirəm. Yatıram, dururam, yeməklər yeyirəm. Sonra da multimedia baxıram, yatıram. Mən yatanda anam mənim üçün nağıl daşı. Anam məni çağırsa, mən ona can deyəm, o da mənə can deyəm. Mən atamla anamı çox sevirəm, amma atam daha güclüdür, onunla hər səhər idman edirəm. Mən anamı çox istəyirəm, anama hər işimdə kömək edirəm. Mən anama kömək edirəm, anam mənə dəstlərimdə kömək edir. Danılmazdır ki, uşaqlar anaya gözə görünməz iplərlə bağlıdır. Sağlam münasibətlərdə uşaq böyüdükcə ana yavaş-yavaş bu ipləri buraxmağa çalışır və bunun nəticəsində öz qərarını verə bilən bir fərd böyüyür. Əksinə olanda isə şəxs müstəqil də ola bilmir və məhz bu şəkildə böyüyən uşaqların əksəriyyətində anaya həddindən artıq bağlılıq halı inkişaf edir. İncə yaş verilişinin bugünkü qonaqlarım psixoloq Ayda xanım Nəbiyeva və nevroloq Samirə xanım Nəsirova ilə məhz uşaqların anaya aşırı bağlılığından danışacağıq. Həmçinin 4 yaşlı qızı Dərya Nurla birgə Zibeydə ana da qonağımızda. Xoş gəlmişsiniz hər biriniz. Narahat edən nədir sizi? Yəni, siz deyirsiniz ki, qızınız sizə çox bağlıdır və bu bağlılığı nədə görürsünüz? Yəni, aşırı bağlılıq nədən sizi narahat edir? Mənim qızım demək olar ki, mənsiz qalmır. Bir yana qonaq aparıram, əlimdən tutması dayanmır. Baxçaya heç getmir, bir gün apardım, ağladı nə qədər. Mənsiz yatmır, yanımda yatır, yemək yemir. İstərdim, dəyərli mütəxəssislərimizdən məsləhət alım. Qızım da bu problemi həll edeyim. Aşırı bağlılıq aradan götürürsün. Ayda xanım, məncə istərdim sizdən soruşum. Ümumiyyətlə, anaya bağlılıq. Yəni, uşaq ananı artıq neçə yaşından dərk etməyə başlayır? O bağlılıq necə yaranır? Və sağlam və qeyri-sağlam bağlılıq nədən ibarətdir? Uşaqların anaya bağlı ilk günlərdən formalaşır və ilk günlərdən yaranır. Ona görə də ailədə uşaq böyüyərkən çox insanların olması məsləhət görünür. Yəni, hal-hazırda müasir dövrdə kiçik ailələr, ailə modelləri çox populyardır. Ata, ana və uşaq modeli. Amma o tip ailələr uşaqla ana bağlılığını həttən artıq çox gücləndirir. Böyük ailə modelləri isə bir qədər o bağlılığı daha da zəiflədir. Və uşaqla ananın ünsiyyəti bağlılıq səviyyəsinə o zaman keçir ki, həm ana uşağın üstündə çox əsir, belə desək, loru dildə. Yəni, ana uşaqdan çox narahatdır, çox laqeytik yanaşa bilmir ona, həttən artıq çox doğma yanaşır. Və ikinci halda isə ana onu qoruyur, həttən artıq mühafizə edir. Kiməsə yaxınlaşmağından, haradasa yıxılmağından əcəb dərəcədə qorxur. Və üçüncü halda isə ana ev işləri çoxdur, disiplinli anadır və uşağı sosial mühitə çox az çıxardır. Bu üç hallarda bağlılıq daha da güclənir. Və qeyd edeyim ki, mən danışdıqca təbii ki, bu halların analar öz həyatında müşahidə elədiklərini görə bilərlər. Amma qeyd edeyim nəyi? Bəzən eyni xarakterli ananın 3 övladı ola bilər ki, hansında ki, birində daha ana-övlad bağlılığı daha güclüdür, iki uşaqsa daha sərbəstdir. Bu nə ilə bağlı ola bilər? Bu səfər isə uşağın xarakter xüsusiyyətləri. Çünki həssas təbiətli, çəkingən və ünsiyyəti biraz daha az olan utancaq uşaqlar daha çox anaya meyilli olur və ana ünsiyyətinə daha bağımlı olurlar. Niyə? Onlar sosial mühitdən çəkinir, ilk vaxtlar qorxur, ünsiyyətdən zövq almır deyə ana ünsiyyəti ona daha xoş olur. Yəni, uşağın xarakter tipi də burada çox önəmlidir. Uşaq ana bağlılıqları bir sıra hallarda o zaman belə desək, qeyri-adi bir hal alır ki, uşaq belə desək, çox kiçik yaşlardadır, ana onu ünsiyyətə buraxmır digərləri ilə, narahatdırmı, qorxurmu? Və o uşaqda bir balaca ləngimə oldusa, artıq o nitqdə inkişaf eləməyə o qədər şərait tapmır, situasiya tapmır, o hallarda həmin uşaqlarda biraz bağlanma pozuntuları müşahidə edə bilərik. Ailə burada hardan əziyyət çəkir bu mövzuda? Baxça birinci ən böyük əziyyət çəkdiyimiz nöqtə olacaq. Niyə görə? Baxçada ən qədər sosial mühitdən olan insan var. Uşaq anadan qopub baxçaya getmək istəməyəcək. Bu səfər getmək istədikdə belə məcburi, ailə qoymaq istədikdə məcburi. Uşaq çox ciddi travmalar alır. Niyə? Anaya qarşı aqressiv olur. Niyə? Düşünür ki, ana mənə atdı.
ana məni özündən qopartdı. Digərlərinə qarşı sosial mühitdə çox aqressiv olur. Niyə görə? Çünki bu səfər uşaq düşünür ki, sosial mühit məni anamdan qopartdı. Yəni, sosial mühitə də uyğunlaşmır. O tip uşaqlar adətən qrupda bir tərəfdə oturar, heç kimdən qaynayıb qarışmaq istəməz. Hətta müəlliməyə belə bəzi soyuq reaksiyalar verir. Amma oynamağına, oynayanda bəzi anlarda həmin uşaqlarına oynaya bilər. Sadəcə olaraq, sosial ünsiyyətsiz və mehriban olmamaq şərti ilə. Yəni, bu kimi hallarda daha sonra məktəbdə də özünü göstərir. Təbii ki, məktəbdə baxçanın biraz daha yumşalmış bir versiyası ortaya çıxır. Nə? O uşaq, belə desə, məktəbə gedir, bəzən ağlayır, bəzən susur. Amma bu səfər isə ünsiyyəti açıq olmayan bir uşaq olur qarşımızda. Bugünkü müasir dövrümüzə gəlib çıxan müəyyən özünə qapanma, autistik əlamətli uşaqlar var ki, bax, analar həddindən artıq çox qoruduqda, çox özünə bağladıqda, qapalı saxladıqda, ünsiyyəti açıq buraxmadıqda, ləngiməli uşaqlarda o tip bir problemlərdə müşahidə edə bilərik. Əslində, məsələn, anaya təbii ki, uşaq bağlı olmalıdır. Və nəzərə alsaq ki, məsələn, 3 ayından artıq o dərk etməyə başlayır və 6 ayında artıq başa düşür ki, ən çox bundan kim qayğısını göstərir. Yəni, bu təbiidir. Sadəcə, Ayda xan dediyi kimi də məhz anadan asılıdır bu bağlılığın aşırı səviyyəyə keçməsini. Ümumiyyətlə, anaya bağlılıq iki cür ola bilər. Sağlam bağlılıq ola bilər və emosional bağlılıq ola bilər. Bağlılıq ümumiyyətlə uşaqla ana arasında, hətta uşaq ana bətnində olarkən belə bu başlayır. Yəni, uşaq ana bətnində amniotrofik qidalanma deyilən bir qidalanma var ki, bu zaman uşağa müəyyən ana vasitəsilə maddələr keçir və ondan sonra uşaqda olduqdan sonra laktotrof qidalanma gedir ki, bunun vasitəsilə, yəni uşağı ana əmizdirərkən ana ilə uşaq arasında xüsusi bağ yaranır. Və bu xüsusi bağ getdikcə daha da möhkəmlənir o vasitə ilə ki, uşağın ehtiyaclarını ödəyir ana. Yəni, müəyyən qidalanmasını, uşaq ağlayarkən ona yaxın durmasını, onu qucağında oynatmasını, oxşama zamanı, nəvazişlə onu dindirdikdə, mahnı oxuduqda uşaqla ana arasında xüsusi bağ yaranır və bu bağ getdikcə dərinləşir. Sağlam bağ uşaqlarda 3 yaşa qədər normal bir şeydir. 3 yaşdan sonra uşaq artıq öz ayaqları üstə durmağı bacarır. Yəni, sərbəst hərəkətlər edir. Hoplanır, qaçır, tullanır, müəyyən tələbatlarını özü ödəməyə bacarır. Məsələn, stəkandan su içir, məsələn, qaşıqdan, yokadan istifadə edir. Müəyyən istəklərini belirtiləyə bilir, belə deyək. Və bundan sonra o fərd kimi formalaşmağa başlayır. Əgər bu zaman analarda aşırı istək mi deyim, maraq mı deyim, daha çox diqqət, qorxu olduqda şişirdilmiş formada deyək. Bunu uşağa şişirdilmiş formada göstərdikdə uşaqda bir güvənsizlik, bir inamsızlıq yaranır. Və bu güvənsizlik, inamsızlıq getdikcə daha çox bağlantıya çevrilir. Bağlantı demək, asıllığa çevrilir. Yəni, uşaq anasız heç bir şey edə bilmir. Adi bir işləri gördükcə ananın gözünə baxır ki, mən bunu düz edirəm, yoxsa səhv edirəm. Yəni, özünə güvənin formalaşmamağı, inamsızlığı, qərarsız olmağı belə halların gəlib çıxmasına səbəb olur. Və təbii ki, biz bu prosesdə, yəni 3 yaşdan sonra məsləhət görürük ki, uşaqları müəyyən bağçalara qoysunlar və yaxud da əgər bağça alınmırsa, uşağı parklara aparsınlar, əyləncə mərkəzlərinə aparsınlar, evə qonaq dəvət etsinlər, özləri qonaq getsinlər, uşağa biraz diqqət yetirsinlər və uşağın çevrəsini genişləndirsinlər ki, uşağın kontakta girdiyi, ünsiyyət qurduğu öz yaşıdları daha çox olsun və uşaq onlara baxıb, onlarla bir mübarizə aparsın və onun nəticəsində uşaqda bir güvən, bir inam yaransın ki, uşaq da anadan uzaqlaşdıqda özünü bir fərd kimi hiss edə bilsin. Sibeli xan, nə vaxtda müşahidə eləmişsiniz məsələn bu aşırı bağlılığı? Aşırı bağlılıq demək olar 2 yaşından sonra başladı. Hiss edirdim, görürdüm, məni görməsə dayanmır. Hər dəqiqə gəlir, baxır, görsün, anam evdədir, anam mətbəxtədir, anam qonaq otağındadır. Haradasa gəlir, baxır, görür, rahat olur, gedib cizgi film izləyir, ya oyuncaqlarla oynayır. İzləyəndə də yəqin bir səsləyir də sizi. Mütləq, mütləq. Anası da necə qəbul edib qızınız yoxsa? Qəbul edib, amma az müddətdə, az miqdarda qəbul edib. Psixologların çoxu deyir ki, məhz bu qeyri-sağlam bağlılığın səbəbi də ana südünü yetərincə almamaqdadır. Ana südünün verilməsi ilk növbədə uşaqla ana arasında emosional sağlam bağlılığın yaranmasına çox gözəl bir mühit yaradır. Nəyə görə? Çünki qeyd olunur ki, ana övladına süd verdiyi an, o zaman onların arasında qeyri-adi bir ünsiyyət qurulur.
emosional cazibə yaşanılır. Yəni bu da uşağın həm sinir sisteminin sakit olmağına, həm uşağın belə desəm mənən daxilən rahat olmasına çox müsbət təsir edir və ilk bağımlılıq da oradan yaranır. Və qeyd edim ki, burada sensor bağımlılıq da var. Yəni qoxu var, toxunsallıq var, taktil bağımlılıq var. Yəni ana övladına toxunur. Yəni onların da çox mühüm bir təsiri var həmin prosesin içərisində. Ona görə də yəni bir çox hallarda yəni elə uşaqlar var ki, anasına əcaib dərəcədə bağlıdır. Həmin valideynlərdən biz belə bir fikir də eşidirik ki, məsələn 3 yaşı var, hələ də ana südü istəyir, hələ də ana südü ilə qidalanır. Bu da daha çox o bağlılığın təbii ki, nəticələrindən biridir. Onun uşaqlarında lap çətin olar bu proses. Təbii ki. Təbii ki, bir qədər anaya bağlı olması bir qədər təbii ki, daha da çətin olur. Amma qeyd edeyim ki, yəni ana südü verməyən analarda o demək deyil ki, övlad arasında bağlılıq tamamilə yoxdur. Yəni onlar arasında da bağlılıq var, amma çox gözəl olardı ki, ana südü elə uşaq qidalansın ki, o bağlılıq daha da güclənsin. Və xanım az öncə qeyd elədi ki, yəni bizdə o bağlılıq 2 yaşından yaranır. Niyə görə? 1 yaş yarımında uşaqların sosial emosional sferasında çox ciddi şəkildə dəyişiklik baş verir. O həmin uşaqlar çox aktivləşərək ya mühitə çox meylli olurlar, ya da ailəyə çox meylli olurlar. Həmin o dəyişkənlik dövründə o sizə daha çox meyllənməyə başlayıb və o zaman o meyllənmə o dərəcədə artır ki, hətta bəzən valideyn özü də qıcıqlanmağa başlayır. Amma sizə bir şey deyim mi? O zaman da valideyn qıcıqlandıqca övladına qarşı bağımlılığa görə övlad bu səfər daha çox bağlanır. Niyə görə? Yəni övlad o valideyndən o reaksiyanı özündən qaçış kimi başa düşdüyü an, valideyn bunu qıcıq kimi başa düşür. Çəkilişdə göstərdiyi köməyə görə Səbail rayonu Nizami küçəsi 340 ünvanında yerləşən Dastan Kids Club əyləncə məkanı və uşaq restoranı rəhbərliyinə təşəkkürümüzü bildiririk. Burada sizin övladlarınızı müxtəlif şov proqramlar, maraqlı masterklasslar və professional animatorlar eləcə də gözəl uşaq yeməkləri gözləyir. Səmirə xan, fəsadları siz bayaq da qeyd etdiniz, amma bunların içində bir çox, daha çox o qorxu qabarıq şəkildə olur. Qorxunç yuxular, anam getdi, hardadır, anama nəsə oldu, gələcəkmi, nə vaxt gələcəkmi? Və Aydın xanım da bayaq qeyd elədi, digər ətrafda olan insanlara qarşı da apatik yanaşma olur. Yəni, digərlərini istəmir, anam hanı, anam gəlsin. Ümumiyyətlə, huzurlu və sağlam bir ailədə böyüyən uşaqda mənim fikrimcə bağlılıq bir o qədər az olar. Əgər məsələn Ayda xanım dediyi kimi ailə sayı ailədə çoxdursa, uşaq lazım qədər diqqətlə əhatə olunmuşdursa, uşaq məsələn ən çox necə ailələrdə olur? Ata biraz qəddardır, soyuqqanlıdır və yaxud ailədə çox münaqişə olduqda uşaq daha çox ananı özünü qoruyucu kimi görür. Ya atanı çox az görür. Bəli, atanı çox az görür ki, bəli, valideynini öz anasını daha çox qoruyucu bir şəxs kimi gördüyü üçün adicə bir kiçik bir problem olduqda belə anasını itirməkdən, anasının hətta anası məsələn bir çörək almağa getdikdə belə qorxu hissi ilə yaşayır ki, bəlkə gəlmədi, bəlkə dönməyəcək. Bu itki hissi fobiya deyirik biz buna. Bu fobiyalar getdikcə böyüyür və bu aura şəklinə çevrilir təbii ki. Belə uşaqlarda nevrostenya, nevroz xəstəlikləri, yəni ipoxondrik nevroz fobiyalarla yanaşı gedən bir nevroz meydana çıxır ki, bu da gələcəkdə uşağın həyatında, həyat şəraitini qurmağında, qərarlar qəbul etmə əsində təbii ki, böyük problemlərə yol açır. Ümumiyyətlə, ana ilə uşaq demək olar ki, müəyyən iplərlə bağlıdır. Bu ipləri ana biraz uşaq böyüdükcə biraz boş buraxmalıdır. Getdikcə bu ipləri boşlamalıdır ki, uşaq özünü sərbəst hiss edə bilsin. Mən, məsələn, bu bağlılıq böyüdükcə hörmətə çevrilməlidir, asıllığa çevrilməməlidir. Yəni, uşaq müəyyən bir qərarı alarkən anadan tövsiyəsinə, məsləhətinə qulaq asmalıdır. Ana onu ona məsləhət kimi deməlidir, əmiryanə şəkildə deyil də, məsləhət şəklində ona bildirməlidir. Hətta uşaq nəyisə bir şey düz etmədikdə belə ona qətiyyət şəkildə yox demək olmaz. Əvvəlcə ona onun düz olmadığını geniş şəkildə başa salmaq lazımdır və ondan sonra ona qərar verməyə, seçim etməyə icazə vermək lazımdır. Məsələn, bir çox valideynlər cəzalandıranda deyirlər ki, səni verəcəm flankəs aparsın, dərviş aparsın və yaxud qonşuya satacam və yaxud kiməsə bunlardan istifadə edirsiniz. Mən elə cəzalandırma. Ya o daha çox da fobiyanı artır. Cəzalandırma növü kimi bağçanı demişdim ona. Ona görə ondan sonra bağçaya da getmədi və ya bağçaya gedəndən
Sonra evə gəldi, anam hara getdi, anam məni atdı, anam daha gəlməyəcək. Mi, bəlkə elə fikri orada. O qorxu, o fobiya kimi qaldı onda. Birgə yatırsınız? Bəli. Ayda xan, mən oxuduğuma görə, hətta məsələn, psixologlar deyirlər ki, anaların övladları ilə birgə yatmasının səbəbi elə bəlkə ananın özünün istəyinə gəlir. Əslində, bəlkə heç uşaq onunla yatmaq istəmir. Amma ana o qədər örgəşir ki ona, ana özü ayrıla bilmir övladından. Bir çox analara, belə desək, uşaq övladın dünyaya gəldikdən sonra övladına bağlanmaq çox xoş olur. Səbəblərin soruşsa səhətini artıq çoxdur, niyə görə məhz bağlanırlar, bu ayrıca bir mövzudur. Amma bağlandıqdan sonra isə o, belə desək, övladından az öncə mən dedim, axı itirmə qorxusu, övladım sosial mühitdə ziyan görər filan-falan. Amma yatınca isə tam qolunun üstündə, yəni əminəm, yanımdadır, heç bir şey olmaz deyə fikirləri ilə çox rahat yatdığı üçün ona görə də məhz özünə yatmağını istəyir. Amma qeyd edeyim ki, o tip problemlər də uşağın, yenə də deyirəm, uşaqlıq meyillərinin güclü olmasına gətirib çıxardır. Yəni, nə qədər ki, ana ilə yatacaq, nə qədər ki, ana südü istəyəcək, nə qədər ki, belə desək, özü öz məsuliyyətlərini dərk eləməyəcək, o qədər də uşaqlıq meyilləri daşıyacaq. Yəni, 4 yaşı varsa, 2 yaşında olmaq istəyəcək. Niyə görə? Çünki o düşünəcək ki, mənə 2 yaşında ana daha mehriban idi, daha sıxı idi mənə. Əzizləyirdi. Daha əzizləyirdi, bəli. Ona görə də regresiv əlamətlər baş verə bilər burada. Yəni, ondan biraz ehtiyatlı olmaq lazımdır. Bir də anaların o cəza sistemi var ki, sən özün pis aparsan məktəbə aparacam, özün pis aparsan baxçaya aparacam. Mənə elə gəlir ki, elə baxçaya getməməyimizin səbəblərindən də biri odur. Çünki həmin uşaqda sosial mühitə qarşı düşmən mövqe formalaşdırırıq. Yəni, baxça negativ mövqe olur artıq uşağın gözündə. Yəni, orada uşaqları incidirlər, orada uşaqlar artıq evə geri dönmür. Amma baxça uşaq üçün əyləncə mühiti və hər an geri dönə biləcəyi bir mühit təəssüratı bağışlamalıdır ki, uşaq orada qalmağa başlasın. Və mən düşünürəm ki, əgər uşaqda belə bir əlamətlər varsa, ana artıq bugündən etibarən həmin uşağı sosial mühiti sevdirməyə başlamalıdır. Sosial mühiti tanıtmağa başlamalıdır. Sosial mühitə özünün də güvəni olduğunu, demirəm tamamilə, nisbətən güvəni olduğunu hiss elətdirməlisiniz və bu tip sosial mühitlərə çox aparmalısınız. Məsələn, indi qoymusunuz, o çox rahat oynayır. Düzdür, mən az öncə fikir verirəm, o ancaq üzü sizə doğru oynayır. Yəni, üzünü belə çevirməkdən çox çəkinir, birdən sizi qaçırdar, birdən siz yəni, ayağa durarsınız falan filan deyə. Yəni, tam ayaq istiqamətləri də anasına doğrudur. Yəni, amma bu tip yerlərə getdiyi an bu tip əlamətlər azalacaq. Və niyə də azalması çox vacibdir? Çünki sizə də çox qıcıq yaradır, sizə də çox narahatçılıq yaradır və düşünün ki, daim kimsə sizdən asılıdır, bu asılılıq hissi də sizə gərginlik gətirir və o uşağa da zəiflik gətirir. Yəni, o uşaq da özünə güvən zəif olur, özünə inamsızlıq olur, sosial adaptasiya. Yəni, ən qədər şeyləri biz burada saya bilərik təbii ki. Zübeydə xanım, heç oynayırsınız övladınızla? Yəni, hər hansı bir oyunlar, intellektual və yaxud vaxt geçirirsinizmi ona? Yəni, mən məşğulam, sən televizora bax, yaxud telefon oyna, belə bir şey yox. Birlikdə nəsə bir oyun oynayırsınızmı? Vaxt sərf eləyirəm, bəli, əlbəttə özüm onunla vaxt sərf eləyirəm, oynayıram, şəkillər çəkirik, hərflər, rəqəmlər öyrənirik. Amma bəzən elə vaxtlar olur ki, düzdür. Deyirəm ona, geç çizgi film izlə, özün oynam, mənim işim var. Bilirəm ki, ona görə tək qalır. Səmirə xan, buna necədir münasibətiniz? Məsələn, elə valideynlər var ki, daha çox vaxt sərf eləyir, adi bir yeni oyuncaq alır, mütləq onu görsədir övladına. Yəni, bu baxımından hansı tərəfə yönəlir uşağın anaya bağlılığı? Sağlam yoxsa deyil sağlam? Ümumiyyətlə, mən bayaqki mövzuya toxunmaq istəyirdim. Uşaqlar 3 yaşından sonra ayrı otaqlarda yatmalıdır. 7 yaşından sonra isə cinsiyyətə görə otaqlar ayrılmalıdır. Bu mütləqdir, yəni bunu valideynlər bilməlidirlər. Bu, uşağın həyatda formalaşmağında vacib şərtdir. Ümumiyyətlə, valideyn uşaqla qarşılıqlı ünsiyyət tələb edən oyunlar oynamalıdır. Bu, vacibdir. Bu, uşağın inkişafında, nitq inkişafında, fiziki, psixi, sosial inkişafında vacib şərtdir. Qarşılıqlı ünsiyyət tələb edən oyunlar. Yəni, məsələn, topla oynaya bilərsiniz, rəsimlər deyirsiniz, çəkirik, çəkməlisiniz, parkda gəzməlisiniz, gizlənpaça oynamalısınız. Yəni, və bundan əlavə qrup şəklində oyunlar, atanı da cəlb etməlisiniz bu oyunlara ki, uşaq üçün daha maraqlı olsun. Və uşağa da qərar vermək imkanı, sərbəstlik vermək. Bəli, sərbəstlik vermək. Burada seçimdə sərbəstlik vermək lazımdır ki, uşağın öz fikirləri olsun, uşağın öz güvəni formalaşsın. Ümumiyyətlə, uşağın
fərd kimi formalaşmanda özgüvən vacib şərtdir. İnsanın da şəxsiyyət kimi formalaşmanda özgüvən Ayda xanım təsdiqləyir ki, vacib şərtdir və bunu təşkil etmək vacibdir. Anadan, atadan, ailədən çox asılıdır bu. Ümumiyyətlə, valideynlər hərdən elə bilir ki, uşağa çox pul xərcləyirəmsə, deməli mən uşağıma daha çox diqqət ayırıram. Bu belə deyil. Uşağa daha çox pul xərcləməkdənsə, uşağa daha çox vaxt xərcləmək lazımdır, belə deyək. Yəni, uşaqlara vacib deyil, daha bahalı bir oyun alsın, oyuncaq alsınlar, daha gözəl yerlərə aparsın. Uşağa uşağın yaşına aid olan, fiziki və əqli inkişafına uyğun olan bir yerlərə aparmaq lazımdır. Yəni, məsələn, uşağı mən restorana apardım, mən kinoya apardım, bu düzgün deyil. Uşağı uşağın yaşına uyğun olan əyləncə mərkəzlərinə aparmaq lazımdır. Uşaqlar haradakı qrup şəklində oynaya bilər, belə bir yerlərə aparmaq lazımdır. Oyuncaq alanda da uşağın yaşına uyğun oyuncaq almaq lazımdır. Yəni, uşaq o oyuncaqla oynamağı bacarsın, ondan istifadə etməyi bacarsın. Yoxsa oyuncaq o uşaq üçün çox maraqsız olacaq və onunla bir-iki dəqiqə baxacaq, tanış olacaq və onu qırağa atacaq. Bir də məsələn, siz bayaq da dediniz, 3 yaşında əgər elə bir övlad var ki, hələ də ana südündədir, amma eləsi də var ki, 6-7 yaş var, ana hətta ona heç özü yeməyi belə qoymur, tökərsən üstünə, yox mən səni geyindirim, yox sən onu bacarmarsan. Biz aşırı qayğı keş və aşırı disiplinli analardan danışırıq da. Qeyd edirəm ki, hər ikisi çox ziyanlıdır, nəyə görə? Çünki aşırı disiplinli analar ilk növbədə uşağa ən xırda şeylərə belə böyük iradlar tutaraq, onu olmaz, bunu olmaz, bu olmaz, o olmaz deyə net bir qərarlar verdiyi an uşağında yəni yüngül nevroz əlamətləri yarada bilir. Və deyərlər ki, yəni nevroz anaların da nevroz uşaqları olduğu üçün, yəni o analarında durma heç də uşaqlardan yaxşı vəziyyətdə olmur. Niyə görə? Çünki yəni bəzən həmin analarda sərhəddə təmizliyi, disiplini, səliqəliliyi o yana keçmiş olur. Və uşaqlarla analar arasında təbii ki, münasibətlər pozulur, ana-övlad problemləri oradan qaynaqlanır və həmin uşaqların da böyüklərə qarşı çox aqressiyası yaranır ki, özünü də məktəbdə göstərir və məktəbdə də yəni müəllim uşaq arasındakı münasibətlərdə öz büruzəsini verir və həmin uşağın da dərs motivasiyası aşağı düşdüyü üçün dərslərindən də çox zəifləyə bilir. İkinci isə biz danışdıq aşırı yəni əzizləyən analardan. Bu analar isə yəni uşağının əlini deyir isti sudan soyuq suya keçməsinə icazə verməz. Yəni uşağını ancaq belə desə özü yedizdirər, qablarını özü götürər, paltarlarını özü qoyar, özü geyindirər. Yəni aşırı dərəcədə diqqət göstərir. Həmin uşaqlarda isə tənbəllik, özünə xidmət qabiliyyətləri çox aşağı olur. Bəli, müstəqilləşmə çox aşağı olur. Həmin uşaqlar neçə yaşında olsalar belə, onların düşüncə səviyyəsi biraz aşağı olur. Niyə görə? Çünki adi uşaqlar kimi özlərinə qarşı tənqidi yanaşa bilmirlər, özlərinə qarşı tələbkar ola bilmirlər, mühiti sərbəst qavraya bilmirlər, ananın gözündən görürlər. Bu tip problemlər daha çox ana ilə oğlan övladı arasında çox güclü olur. Müasir dövrümüzdə də biz o problemin böyümüş variantlarını çox görürük. Yəni, bir çox insanların da şikayətləri məhz bundandır. Və qeyd edelim ki, ana övlad arasında bu tip bağlılıq həmin uşağın bütün həyatını şərtləndirir. Niyə görə? Məsələn, həmin övlad daha sonra böyüdükdə isə əgər oğlandırsa, eyni qayğını həyat yoldaşından görmək istəyir. Bu səfər görməyəndə ailəsində ciddi problemlər yaranır. Qız uşağıdırsa, aşırı hər addımını ana ilə məsləhət. Qız uşağıdırsa, gələcəkdə ailə quranda ailədə o qayğını qaynanasından, yəni ailə üzvlərindən, qaynatasından gözləyir, yenə də görmür bir çox hallarda. Bu da ciddi problemlər yaratmağa başlayır. Niyə görə? Ananın verdiyi o tip qayğını əsla heç kəs verə bilməz. Çünki o tip qayğını vermək üçün həddən artıq çox böyük əziyyət çəkmək lazımdır. Və həddən artıq çox-çox, belə desək, övladına qarşı çox böyük güzəşlərə getmək lazımdır. Halbuki bu normal deyil. Onu da cəmiyyət heç bir vaxt heç kəsə eləməyəcək. Uşaqların anadan ayrılanda qorxu halları bəzi fizioloji simptomlarla da müşahidə olur. Məsələn, tutaq ki, əgər müəllim yana gedirsə uşaq, bir saat anadan ayrı qalır, gəh başı ağrıyır, gəh qarnı ağrıyır. Uşağa uşaq vaxtından sərbəstlik vermək lazımdır müəyyən işlərdə. Məsələn, körpü uşaq, hətta 1 yaş 6 aylıq uşaqdır, 1 yaş 8 aylıq uşaqdır. Uşağa buyurmaq lazımdır. Məsələn, oğlum bunu et, qızım bunu et. Uşağa mütləqdir ki, buyurasız. O, özünü nəsə bir lazımlı fərd kimi hiss etsin. Və bu buyurmaqların axırı, bəli, bu buyurduqca uşaq artıq nəsə bir sərbəst addımları atmaqda öyrənəcəkdir. Və əgər uşağa sərbəstlik verilməyəcəksə, təbii ki, bu uşaqda, yenə dediyim kimi, bu valideyndən asılılıq yaranacaqdır və uşaq hər dəfə
bir qərar verdikdə, məsələn, məktəbə getdi, bağçaya getdi, müəyyən bir qonaqlığa gedir, mütləq anasını yanında istəyir. Çünki ona qoruyucu kimi baxır. Və hətta imtahana getdikdə belə qoruyucu kimi baxır. Və bunun nəticəsində uşaqda müəyyən bir xəstəliklər, ən əsası da nevroz əmələ gəlir. Və bu nevrozun da ən vacib simptomlarından biri odur ki, uşaqlarda imitasiya xüsusiyyəti olur. Yəni, uşaqlar imitasiya edirlər, müəyyən xəstəlikləri baxıb onu özündə olduğunu hiss etmiş kimi olurlar. Məsələn, uşağın yanında kimsə deyirsə, mənim qarnım ağrıyır, uşaq diqqəti cəlb edir, ananın diqqətini cəlb etmək üçün, mənim qarnım ağrıyır və yaxud mənim ürəyim ağrıyır. Halbuki kiçik uşaq ürəyin harada yerləşdiyini bilə bilmir. Və yaxud mənim ürəyim bulanır, başım ağrıyır. Hətta belə olur ki, uşaqlar gəlir, baş ağrıları ilə gəlir, isterik şəraitdə evdə hamını inandırırlar ki, mənim başım ağrıyır və hətta valideynlər gəlir, bəlkə miqrendir, bəlkə nəsə ciddi bir şey var. Halbuki biz yoxladıqdan sonra görürük ki, bu uşaqda sadəcə psixoloji miqrendir və psixoloji baş ağrılarıdır. Uşaq bütün ailənin diqqətini, ananın diqqətini özünə cəlb etmək üçün və yaxud istəkləri, tələbləri, əmrləri yerinə yetirməmək üçün diqqətdən yayınmaq üçün bu imitasiyadan istifadə edir. Və hətta uşaqlar o qədər professionalcasına bu imitasiyanı edirlər ki, hətta müəllimləri belə, hətta həkimləri belə aldatmaq xüsusiyyətinə malik olurlar. Ona görə və bu imitasiya uşaqlarda xasiyyətə çevrilir. Getdikcə uşaqlar bu imitasiyadan hər bir şeydə istifadə edirlər və bu yalan danışmağa sövq edir və münasibət insanlarla arasında münasibət qurmaqda problemlər yaradır. Çünki artıq bu münasibət qurarkən belə hamı fikirləşir ki, hə, bu yəqin bu başı ağrıyacaq, buna nəsə deyəcəm, qarnı ağrıyacaq, ürəyi bulanacaq və ona görə də uşaq münasibət quranda insanlar o insandan qaçırlar. Kənarlaşırlar ki, bu insanın sinir sistemi, psixi durumu yerində deyil. Ona görə uşaqlıqdan uşağın necə deyərlər, bir növrəsini, təməlini elə qoymaq lazımdır ki, gələcəkdə uşaq sərbəst addımlarını ata bilsin, uşaq qərarlarını qəbul edə bilsin. Çünki gələcəkdə ailə qurduqda belə bu kökdə olan, bir növrədə olan problem o ailədə özünü göstərəcək. Və sonda sizin də məsləhətinizi eşitmək istərdiyi bir psixoloq və təbii ki, bir ana kimi. İlk növbədə məsləhətim o olar ki, işiniz nə olursa olsun, sənətiniz nə olursa olsun, bilmirəm, yəni ev qayğılarınız nə qədər olursa olsun, birinci ən böyük işimiz övladla vaxt keçirtməkdir. Çünki bu elə bir zaman itkisidir ki, bunu geri qaytarmaq mümkün deyil. Yəni o nə qədər böyüsə də, nə qədər illər keçsə də bunu eşinəyindən əvəz eləyə bilməyəcəksiniz. Və əgər bu tip ünsiyyət qursanız, yəni övladınızı sosial ünsiyyətə də meyilləndirin. Niyə görə? Valideynin tək marağı övladı özünə bağlamaq olmamalıdır. Məhz valideynin, mühitə ananı də, yox, həm də atanın. Bəli, mühitə də meyilləndirmə olmalıdır. Mənə elə gəlir ki, bu tip yanaşsalar övladına, yəni onlarda bu bağlılıq problemləri kimi bir problemlər yaranmayacaq. Və uşağınızı həmişə normasında sevin. Çünki hər kəsin övladı var və hər kəsin övladı təbii ki, özünə xoşdur. Hər kəsin övladı gözəldir, ağıllıdır. Amma hər şey normasında olsa daha gözəldir. Sevgi belə normasında verildikdə çox gözəl olur. Bax, bu proporsiyanı da gözləsək, mənə elə gəlir ki, övladlarımıza qarşı normal valideyn-övlad münasibəti göstərə bilərik. Çox sağ olun, təşəkkür edirəm. Dəvətimizi qəbul edib gəldiyinizə görə və dəyərli məsləhətlərinizlə görüşdüyünüzə görə əminəm ki, Zibeydə xanım da yararlanacaq və digər valideynlər də. Övlad böyüdükdə anasına bağlı ola bilər. Amma ondan asılı olmamalıdır. Bağlılıq əlaqəsi sağlamdır və insanı inkişaf etdirir. Amma asılılıq insanın öz həyatını yaşamağa mane olur. Odur ki, övladlarınıza daim dəstək olun və çalışın onları azad ruhda tərbiyələndirin. Analıq hər bir qadın üçün vacib mərhələdir. Ana uşağın həyatında əsas insandır. Hər ana övladının qayğısına qalır, onun qulluğunda durur və diqqət göstərir. Amma hər kəs bunu özünə məxsus şəkildə edir. Ananın uşağı olan münasibəti onun gələcək inkişafında və xüsusiyyətinin formalaşmasında mühüm rol oynayır. Analıq dövrünün ilkin mərhələlərində çətinliklərlə üzləşməsin deyə gənc analara 7 vacib sirri açacağıq. 1-ci sirr, səbirli olun. Əgər övladınız bir hərəkəti və ya bir sözü neçə dəfə təkrar edirsə, çalışın buna sakit yanaşın və onun diqqətini başqa istiqamətə yönəldin. Çünki uşağın inadkarlığına sizin səbirsiz yanaşmanız xoşa gəlməz gərginliyə səbəb olacaq.
İkinci sir, mülayim olun. Valideyn olan gündən hər bir vəziyyətdə övladınıza qarşı mülayim davranmağa alışın. Hətta onun uğursuzluqlarını anlayışlı, zarafatla qəbul edin ki, ruhdan düşməsin və özünə qapanmasın. Üçüncü sir, ideal axtarışında olmayın. Həyatda hər kəsin müsbət və mənfi cəhətləri var. Sevincli anlar yaşamaqla yanaşı insan məyus da ola bilər. Xoşa gəlməz situasiyanı olduğu kimi qəbul edin və hətta üstün cəhətlərini tapmağa çalışın. Övladınızın əldə etmədiyi nailiyyətə görə danlamaq əvəzinə ona dayaq olun. Çünki sizin həyata baxışlarınız necədirsə, gələcəkdə övladınız da ətrafda baş verənlərə eyni ilə yanaşacaq. Dördüncü sir. Övladınızla oynayın. Əgər siz övladınıza bir qədər dəyərli vaxtınızdan ayırıb onunla oyun oynasanız, bu gələcəkdə onda bir sıra müsbət cəhətlərin formalaşmasına səbəb olacaq. Həmçinin bir sıra inkişaf etdirici oyunlar vasitəsilə uşaq çox şey öyrənə bilər. Məsələn, oxumağı, yazmağı, saymağı. Beşinci sir. Fantaziyanızı göstərin. Fantaziyanız vasitəsilə nəinki xoşa gəlməz anların qarşısını ala, həmçinin lazım olan an, nadinç və şuluq uşağın diqqətini lazım olan istiqamətə yönəldə bilərsiniz. 6-cı sir. Sakit və təmkinli olun. Divar kağızların üzərindəki uşaq rəsmləri bir neçə ildən sonra riqqət hissi və təbəssümlə qarşılanacaq. Düzdür, uşağı səliqəliyə, təmizliyə öyrətmək lazımdır. Amma unutmayın ki, nəticə tədricən əldə olunur. 7-ci sir. Vaxtı tələsdirməyin. Övladınızın hər inkişaf mərhələsinin dəyərini zamanında bilin. Onu vaxtından əvvəl yeriməyə, danışmağa, oxumağa, yazmağa tələsdirməyin. Hər uşaq fərqlidir və fərdi inkişaf mərhələsini keçir. Sadəcə sevincli anın gəlişini zamana buraxın və səbirlə gözləyin. Yaş verilişinə baxdınız, sizinlə növbəti dəfə görüşənə də sağollaşıram. Siz isə övladlarınızın şəkillərini bizim e-mail ünvana göndərməyi unutmayın.